Bizim her birimiz döyüşçüyük, her birimiz Azerbaycan əskəriyik. Təbii ki, herkes öz yerində. Mənim kimi yaşlı bir adam ön cəbhədə ola bilməz, bu mümkünsüzdür. Amma mən də öz sözümlə, öz fikirlərimlə, öz alqışlarımla əskərlərimizə müraciət eləmək istəyirəm. Və eyni zamanda belə düşündüm ki, mən bunu bir məktub şəklində yazım. Və bu məktubu çox yerlərə yaymaq fikrim var. Və bu günləri ilk dəfə olaraq həmin məktubu mən ünvanlayıram Azərbaycan əsgərinə və istərdim o məktubu elə oxuyum. Məktubu adətən oxuyarlar, əzbər deməzlər. Adını bilmədiyim əsgər balam, Azərbaycan əsgəri, səni çox-çox uzaqdan, əmin aman iş otağımdan salamlayıram. Bu əmin aman şəraiti yaradan sənsən, sənin rəşadətin, sənin cəsarətin, sənin qüdrətindir. Etiraf edim ki, bu əmin amanlıqdan, asudəlikdən bir qədər darılıram. Biləndə ki, mən yazı masası arxasında əyləşəndə, çay içib çörək yiyəndə, rahat yerimə uzanıb dincələndə, sən soyuq səngərdə, od alov saçan döyüş meydanında ölümlə üz-üzə dayanmışsan. Amma nə etməli? Görünür, bu dava, qəsb edilmiş torpaqlarımızın azadlığı uğrunda gedən müqəddəs savaş sənin qismətinmiş. Atalarımız demiş, hər bir kişinin həyatında mütləq bir müharibə, savaş olmalıdır. Bu saradan bəxtin gətirib, sənə müqəddəs bir müharibə qismət olub. Bu müharibə müqəddəs olduğu qədər də şərəflidir. Sən vətənimiz Azərbaycanın qiymətli incisi Qarabağın azadlığı uğrunda döyüşürsən. Əsgər balam, sən mütləq qalib gələcəksən. Hər cəhətdən möhtəşəm Qarabağımızı azad edəcəksən. Əyilmiş qəddimizi dikəldəcəksən. Bizi düşmən tənələrindən, dost qınaqlarından, qonşu kinayələrindən qurtaracaqsan, cəbhədən qəhrəman kimi qayıdacaqsan. Döyüş igid əsgərim, dörd yanına üfunət saçan mənfur düşmənin bağrını yar, məkir dolu qəlbini parçala, üç rəngli müqəddəs bayrağımızı gözəl Şuşamızın ən yüksək zirvəsinə sanc. Qoy bayrağımız o ucalıqda vüqarla dalğalansın. İgid əsgərim, sən xoşbəxtsən. Çünki övladlarına Qarabağsız Azərbaycanı deyil, Qarabağlı bütöv Azərbaycanı miras qoyacaqsan. Bu gələcək nəsillərə səndən möhtəşəm ərmağan olacaq. Bəlkə də zaman keçəcək, illər dolanacaq, adın yaddaşlardan sililəcək, amma əməlin, böyük əməlin heç vaxt unudulmayacaq. Xilaskar Azərbaycan əsgəri. Mən bunu sizə 72 yaşı tamam olmuş bir yazıçı kimi, axsaqqal kimi ünvanladım. Və inanıram ki, bu məktubda dediklərimi siz yerinə yetirəcəksiniz. Biz şərəflə bu sınaqdan çıxacaq və hamının bugün xorla dediyi kimi qələbə bizimlədir. Mən Manav Hüveyçin Şamiloğlu, xüsus təyinatlı polis dəstəsinin sabiq əməkdaşı, el arasında amonçu kimi tanınıram. Və bütün müharibənin ilk günündən bunu biz bayram kimi qəbul etdik. Çünki bu bizim vətənimizin, qəlbimizin, ruhumuzun arzusudur. Allahın izniylə öz köhnə döyüş yoldaşlarımızla müraciət etmişik, yazılmışıq. 40-a yaxın heyətdir, adımızı yazdırmışıq, gümrahıq, heç nədən də geri qalmırıq, əmri gözləyirik, düşməni əzmək üçün. Əzmimiz yanır və ordumuza uğur diləyirəm. Çox utanırıq ki, yanlarında deyilik. Allah bizə yardımcı olsun, kömək olsun. İnşallah qələbə əzminə. Ordumuz, qüvvətli olan ordumuza Allahdan can sağlığı arzu edirəm. Zəfərlər, zəfərlər, zəfərlər. İnşallah, inşallah biz o torpaqlarda mütləq olacaq Allahın izniylə. Əskərlərimizə can sağlığı, ruh yüksəkliyi. Qardaşlar, siz əjdahasız. Mənim millətin əjdahayıq. Əlhəmdülillə, Allah bərəkət versin. Qəlbə bizimlədir, inşallah.
Uzun illərdir biz vətən həsrətini yaşayırıq və hər zaman hansı müsahibələrdə biz deyirik ki, 20% bizim torpağımız gedir və çox şükür ki, artıq biz dünənə qədər 15%, Hüseynlərin bugünlərdə 10% və o gün olsun deyəcək ki, 0, yəni bütün torpaqları bizimdir. Və bizim ordumuz əlbəttə ki, biz uğurlar arzu edirik. Neçə-neçə kəndlər azad olunub. Hələ gələ, qabaqda Şuşamız var, Laçınımız var, Cəngilanımız var. İnanırıq ki, onlar da azad olunacaq və inşallah biz növbəti 18 oktyabr müstəqillik günü inşallah bayram abuası ilə keçirdəcəyik. Mən də neçə müddətdir ki, bilirsiniz kimi rayonları gəzdik. Tamam başqa bir abuhava var və getdiyimiz ailələrdə bir dedik ki, qabaq biz gedirdik, həmişə belə dedik ki, yas idi, atası, anası çox ağır keçirdilər. Amma indi görürük ki, az qala sevinc gözləşləri var. Eyb yox, bizim oğlumuz şəhid olsun, sadəcə olaraq torpaqlarımız azad olsun. Və inşallah inanıram ki, bugünlərdə tam qələbəmizi qeyd edəcək. Yardım eləyən insanlar maşallah çoxdur. Yəni ki, Bakının özündən, rayonlarda nə qədər belə ailələr var və imkansızı da var, imkanısı da var və çalışaq hər zaman belə ailələrə əl tutaq, köməkli göstərək. Çünki belə ailələr var ki, ailə başçını itiriblər, 3 uşaq, 4 uşaq, 5 uşaq qalıb və onlara da kömək eləmək lazımdır. Son getdiyimiz yer Tovuzun Ağdam kəndi idi və çəkiliş vaxtı biz özümüz bilirdik ki, gördük düşmanın atəşini və çalışdıq ki, onu da kadra salaq və durdum çox vəziyyət acanacaqlı idi və şükür Allah ki, yavaş-yavaş biz qabağa gedirik, ordumuz fəaldır və çox az qalıb, prezident demişkən, inşallah Qarabağ Azərbaycanındır. 30 il gözləmişik bu tarixi və nəri 2020-ci ildə. Bir tarix yazacaq, qələbə bizimlədir. Hər kəsə qələbə arzu edirəm və inanıram ki, tez bir zamanda biz xəbəri bütün dünya deyəcək ki, biz qələbə imza atmışıq, yəni qələbə bizimlədir. Qarabağ Azərbaycanındır. Artıq zəfərlə biz qələbə çala-çala irəli gedirik. Bizim əsgərlərimiz öndə döyüşürlər, düşmənlə üz-üzə durublar. Biz isə buradakı olan əskərlər olaq. Gəlin bir vətəndaş borcumuzu yerinə yetirərək, hər birimiz bir əskər olaraq o uşaqların, o qardaşların, o yoldaşların, hansılar ki indi düşmənlə üz-üzə durubsa, onların ailələrinin ehtiyacları nədirsə, onları ziyarət edək, onlara mənəvi, maddi dəstək duraq. Biz damla az təminatlı ailələrə ictimai birliyi olaraq da biz də bir əskərik burada. Bizim borcumuzdur həmən o ailələri ziyarət etmək, onların hansı bir problemi varsa onları araşdırmaq. Ən azından bu ağır günlərdə onların ki evladları, yoldaşları, oğlanları, qardaşları orada düşmənin üz-üzə duranda biz də onlarla burada səfərbər olaq, bərabər olaq onlarla, onlara dəstək duraq, hər tərəfli bir dəstək duraq. Biz artıq ailələri ziyarət eləməyə başlamışıq, əskər ailələri. Və bu cəmiyyətə mənim müraciətim odur ki, hər kəs bacardığı qədər həmən o ailələri araşdırsın və onlara bu günlərdə dəstək dursun. Mən dünənləri öz millətimlə qürur duydum. Çünki o analar, kimin ki mən dünənləri ziyarət etdim, Damla İctimai Birliyin nümayəndələri ilə, xanımları ilə bərabər, o analarda mən bir hissi gördüm. Bir gözləri onların ağlayırdısa, gözyaşı var idisə, bir gözlərində isə sevinc var idi və qürur var idi. Onlar bir söz deyirlər ki, Nigan xanım, ana olaraq mən onların hər birini başa düşürəm. Əlbəttə ki, evladları, qardaşları, yoldaşları düşmənlə üz-üzədir. Hər an nə isə baş verə bilər. Amma onların içində bir qürur var idi. Onlar bir şərəf hissi var idi onlarda ki, onların əzizləri hal-hazırda Allahın bizə əmanət qoyduğu torpaqlara görə düşmənlə üz-üzə durub onu azad edib vırışırlar. Allah onlara fəth versin, Allah onlara zəfər versin və bu ailələrə gəlin biri bir yerdə bir daxili bir əskər olaraq, bir və düşmənlə üz-üzə, bir də var ki, qıraqda olan bir əskər kimi biz də bu ailələrə yardım edək, onların yanında olaq. Bəlkə də onların heç nəyə ehtiyacı yoxdur, amma ən azaz bir sözə,
bir hoş sözə, bir münasibətə, hətta biz dünən bir ailəni ziyaret eləyəndə onların o qədər də ehtiyacı yox idi o ailənin. Amma yalnız olan mənə bir kəlmə sözdülər. Sizin büyün bizim yanımızda olmağınız bizə nə qədər bir ruh yüksəkliyi verdi. Bizə güc verdi ki, biz cəmiyyətdə bizi yada salan var, bizim yanımızda olanlar var. Gəlin onların yanında olaq. Heç nəyimiz olmasa da, necə Peyğəmbər s.ə.v. buyurub, bir təbəssüm də bir sədəqədir. Həmin o sədəqəni onlardan əsirgəməyə, onların büyünlərə ehtiyacı var. Bizim büyünlərə onlara ehtiyacımız var, onların yanında olmağa. Gəlin bir olar, bərabər olaq. Səfər bizdən, zəfər səndən, ya Rəbbim. Ya əziz olan Allahım, güc verginə bizim əskərlərimizə, ya Rəbbim. Ya fəddah olan Allahım, bütün xeyir qaplarını bizim əskərlərimizin üzünə açginə. Ya salam olan Allahım, onları salamatlıq içində düşmənin gülləsindən qoru ginə. Ya Rəbbim, ya Rəbbim, zəfər səndə, fəth verginə, güc ver, heybət ver bizim əskərlərimizə ki, düşmən onların qarşısında lərziyə gəlsin, qorxsun. Onlara elə bir əzamət ver ki, əskərlərimizə, ya Rəbbim, düşmən yoxa çıxsın, qəhr olsun onların qarşısında, ya Rəbbim. O əzaməti ver ginə bizim əskərlərimizə. Biz bunu səndən istəyirik, ya Rəbbim. Biz bunu səndən diləyirik, ya Rəbbim. Necə ki, Peyğəmbər s.ə.v. Bədir döyüşündə sən öz əskərlərinlə o azlığa yardım etdin, ya Rəbbim. Biz inanırıq ki, bir günləri ya Allah deyən əskərlərimizə sənin ordun, sənin əskərlərin onların yanındadır və onlara yardım edir, ya Rəbbim, yardımını onlardan əsirgəmə və bizim dualarımızı qəbul eylə. Amin.